Azərbaycan ordusunun işğal altında olan torpaqlarımızın azad edilməsi uğrunda apardığı hərbi əməliyyatlar uğurla devam edir. Milli ordumuzun əks hücumları zamanı Xocalı soyqırımının iştirakçısı olmuş və hərbi əməliyyatlar başlayandan sonra ön xəttə gələn bir qrup erməni hərbiçisi məhv edilib. Ermənistan tərəfdən öldüyü təsdiqlənən bu hərbiçilərin Xocalı soyqırımının iştirakçısı olmaları üzə çıxıb. Belə ki, Torosyan Radik Papinovic, Grigoryan Xaçak Formikovic, Malyan Rubik Hovannasovic, Bodoyan Nver Arşevic, Melkonyan Serov Melikovic, Motivasyon Lernik Martikovic, Petrosyan Abed Grijevic, Pogosyan Arşavir Aşotovic, Mnoyan Mushek Lavretovic, Grigoryan Gagik Fridonovic, Sirkenyan Gagik Vanovic, Karapetyan Edo Armenovic, Bezanyan Samvel Borikovic, Asatryan Simon Gegamovic, Areklyan Noray Vladimirovic 1992-ci ildə Azərbaycan xalqına qətliamlar həyata keçirilərkən işğalçı Ermənistan ordusunda müxtəlif postlar tutublar. Qeyd edək ki, Xocalı soyqırımı 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı motor atıcı alayının iştirakı ilə Xocalı şəhərini işğal edərkən etnik Azərbaycanlara qarşı baş vermiş soyqırımdır. Xocalı soyqırımı nəticəsində 63-ü uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilib, 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirib. Düşmən gülləsindən 76-sı uşaq olmaqla 487 nəfəri yaralanıb. 1275 nəfər əsir götürülüb, əsir götürülənlərindən 150 nəfərinin, o cümlədən 68 qadın və 26 uşağın taliyi bu günə dək məlum deyil. Azərbaycan xalqına qarşı bu soyqırımın bütün iştirakçısı və təşkilatçıları hələ tam cəzalarını almayıblar. Xocalı soyqırımının əsas təşkilatçıları Zor Balayan, Arkadi Kukasyan, Seyran Ohanyan, Robert Koçaryan, Serj Sarkisyan kimi quldurbaşları olublar. Məhz onların bu soyqırımda birbaşa iştirakı nəticəsində az yaşlı uşaqlar, qadınlar və ahıl şəxslər qətlə yetirilmişdir.